Şəkidən nə zaman söhbət düşərsə, deyirəm oranın mərd oğlu vardı. Elnur şəhid oldu, dönə bilmədi. Qurduğu arzular yarıda qaldı. Anası itirdi igid balasın, əkiz bacıların dayağı getdi. Qarabağ qazisi olan atanın fələy arzuların pərişan etdi. Dözmədi bu dərdə. Babası belə dünyaya gözünü yumdu əbədi. Bir ana ürəyi necə tab etsin? Necə daşısın ki? Bu qədər dərdi. Elnurdan geriyə şərəfli adı, döyüş meydanında hünəri qaldı. Allah, müharibə olmasın bir də. Bu savaş anadan oğlunu aldı. Allah, müharibə olmasın bir də. Bu savaş anadan oğlu.